Hi, Starlight. Bu həftə Starlight'da. Rəhmətli Sultanı mən qınıyıram. Bu boyutda papaq, bu boyutda palatar nəcər gəzib. Acı bir həqiqət var. Bu mənim həyatımdan bağlı. Namik yaxında ata olacaq. İnşallah, inşallah. Saatlarla məni gözlədən ağladan müğənnilər olur. Bunları onu da bilmirəm. Onlara bir şeylə bırakıb yicəllənmədən ayılsınlar. Tamaşaçılar üçün ailə qurmamışam. Nə bilim, unutdum hər şeyi. Deyir ki, bu musiqi mənim musiqimdir. Necə kövrəlmişəm. Şəxs həyatımdan danışıram. Sözüm ona. O. Heç kəs o sözü deyə bilməz. Desə dilini kəsərəm. Qətiyyən adımı hallandırmayın. Vacib olan anqırmaq, qışqırmaq deyil. Birdən başına hava gələr onun. Deyirəm, birdən vergi verirlər uşağın başı. Partlayışlar olacaq.